merak etme Hakanım. Sen kör bir aptal, ben de deli bir topal. Eğer dünyanın zerre kadar değer olsaydı, yığın yığın insanlara, ucu bucağı yok memleketlere, senin gibi bir kör, benim gibi bir topal müsellet olmazdı. Perde. Son. Bak bu ses, Azerbaycan edebiyatının incilerinden sayılan büyük dramaturg Hüseyin Cavid'in, yəqin ki Topal Teymur piyesinin ekran versiyasını görübsüz, onun tamaşa versiyası da olubdu və Azərbaycanda artıq bir layihə var ki, bizə Azərbaycan ədəbiyyatını, dünya ədəbiyyatının incilərini səs şəklində, audio şəklində təqdim edilir və bu canlı kitab layihəsidir. Bu layihəni həyata keçirən Radio Anten 101 FM-dir və bu canlı kitab orada bir veriliş şəklində idi, tədricən artıq layihəyə çevrildi. Neçə-neçə Azərbaycanın və o cümlə dünyanın tanınmış yazıçılarının, şairlərinin əsərləri səsləndirilir. Biz bugün bunu müzakirə eləmək istəyirik ki, canlı kitab, artıq bu da bir yeni bir yanaşmadır sizin üçün. Kitab oxumaqdan əziyyət çəkənlər və yaxud da şikayətlənənlər üçün çox yaxşı bir, asan bir vasitədir və bu layihəyə dəstək olan NAR şirkətinə də təşəkkürümüz var. Bugün biz bu məsələni müzakirə edirik. Bu layihə necə oldu başladı və bugün hansı uğurları əldə edir və hansı problemlər var. Qonaqları təqdim edeyim, müzakirəyə başlayaq. Əşrəf Haşimoğlu, Radio Anten 101 FM-in canlı kitab verilişinin prodüseri, redaktoru. Ruslan Qədirzadə, şərqşünas, böyük yazıçımız Salam Qədirzadənin oğlu. Elçin Hacı, aktyor, qirayətçi, canlı kitab verilişinin aparıcısı. Elə bayaq da eşitdiyiniz səs Elçin Hacının səsi idi. Leyla Qədirzadə, senarist, Mədəniyyət Televiziyasının baş redaktor müavini və yazıçımız Salam Qədirzadənin qızı. Əziz Axundov, NAR-ın mətbuat xidmətinin rəhbəri. Əyyub Qiyas, yazıçı, publisist. Hər biriniz xoş gəlmişsiniz. Əslində bir yaxşı iş üçün toplaşdıq. Çünki mən elə o layihə haqqında eşidən kimi dərhal daxil oldum, baxdım və bir neçəsinə diqqətlə qulaq astım, hansılar ki mənim üçün maraqlı idi. Gözəllik orasındadır ki, burada bir fərqli yanaşma var. Azərbaycanın klassik ədəbiyyatı da var, çağdaş ədəbiyyatı da var, dünya ədəbiyyatının inciləri var. Yəni, proses artıq bu istiqamətdə gedir, hər tərəfli gedir. Bu özü önəmlidir. Mən istəyərdim elə bu layihə kimin ideyası idi və necə baş tutdu? Əşrəf bəlkə sizdən başlayaq. Buyurun. Salam, hər vaxtınız xeyir olsun. Deməli, canlı kitab layihəsi 2019-cu ilin sentyabr ayından başlayıb yayıma və belə deyək, burada artıq bizdə 40-dan artıq müəllifin əsərləri var. İdeya olaraq, yəni belə deyək, radionun ümumi şəkildə Radio Anten 101 FM-in layihəsi idi və istər bu layihə radio vasitəsilə, istər YouTube vasitəsilə yayımlanır. Belə deyək, başlayanda biz artıq bu qədər maraq olacağını gözləmirdik. İndi kifayət qədər bizim əsər bazamız da var və izləyici kütləmiz də var. Yəni, siz bunu adi bir veriliş kimi görürdünüz, amma bu öz çərçivəsini aşdı və bir layihəyə çevrildi. Əlbəttə, mən Əziz bəy, istəyərdim mikrofonu götürəsiniz. Biz verilişlərimizdə Azərbaycanda fəaliyyət göstərən, istər yerli, istərsə transmilli şirkətlərin mədəniyyət layihələrində iştirakını həmişə arzuluyuruq və dəfələrlə hətta irad bildirdiyimiz şirkətlər, konkret adlar da söyləmişik burada. Hansı zərurətdən irəli gəldi? NAR niyə düşündü ki, burada olmalıdır? Buyurun. Elçin müəllim, təşəkkür edirəm bu cür verilişə maraq və vaxt ayırırsınız. Çünki əslində bu verilişin daha populyar olmasının və yeni izləyicilərin, tamaşaçıların gəlişi deməkdir. İlk növbədə nəyə deyim? NAR üçün, bilirsiniz, biz mobil rabitə təqdim edirik Azərbaycana və əsas məqsədimiz insanların daima istədikləri anda ünsiyyətdə olmalarıdır. Lakin bizim cəmiyyət qarşısında da öhdəliyimiz var və bu öhdəliyi biz artıq fəaliyyəti başladığımız gündən anlayırıq. Ona görə şirkət korporativ sosial məsuliyyət layihələrinə xüsusi önəm verməkdədir. Və bilirsiniz, Azərbaycan dili, ana dilində kontentin Azərbaycan internetində azlığı problemi vardı. Bu bir tərəfdən o idi. Digər tərəfdən bu layihə ilə tanış olanda başa düşdü ki, insanlar istədikləri yerdən, istədikləri tərzdə kitab mütaliə etmək, kitabla tanış olmaq imkanlarından
mütləq şəkildə bu fürsətdən istifadə etməlidirlər. Biz də mobil operatoruq. Ona görə onlara mobillik vermək istədik və mobil internetimizin vasitəsilə insanlar istədiyi yerdə Azərbaycan ərazisindən və yaxud da digər xarici ölkələrdən bundan yanaşı istifadə edə bilərlər. Çünki bir dənə də məsələ var ki, biz bu layihə gəlişimizin digər bir səbəbi də var. Milli, yəni ana dilimizdə kontentin yaradılmasından əlavə bizim belə bir problemlə də rastlaşdıq ki, ölkədə görmə qabiliyyətini itirmiş və ya məhdudlaşdırılmış insanlar var. Hansılar ki, görmə məhdudiyyətinə malikdir və onlara kitab edən müəyyən bir kitabxanalar da var. Biz o kitabxanalarla tanış olduq və gördük ki, orada da vəziyyət qənaət bəxş deyil. Kitablar artıq köhnəlib, o xüsusi kitablardır, bilirsiniz. Və onlar çətinlik çəkirdilər. Ona görə bu layihənə dəstək olmaqla biz həm bunu efirdə, həm internetdə və üçüncü mərhələsi də var. Biz bu kitabların elektron versiyada hazırlayıb, pulsuz şəkildə mütəmadi olaraq bu kitabxanlara və görmə qabiliyyətini itirmiş insanlara paylayırıq. Burada həm peşə təlimləri də gələcəkdə planlaşdırılır ki, insanlar yeni biliklərə nail olsunlar və bu biliklərdən istifadə edib cəmiyyətə inteqrasiyasını artırsınlar, həm də ki, asudə vaxtlarının keçirilməsi üçün. Yəni, bu layihə çox deyək ki, çox tərəflidir və bu layihənin də ən özəl, gözəl elementlərdən biri də odur ki, onun ətrafında bu işi sevən insanlar toplaşıb. Əzməm, təşəkkür düşür sizə və sizin əlbəttə ki, simanızda bütün o şirkətdə çalışan insanlara. Çünki kitab bizim hər birimiz üçün, şəxsən mənim borçlu olduğum bir məsələdir. Yəni, həyatım boyu oxuduğum kitablara borçluyam. Çünki o kitablar olmasaydı, mən ümumiyyətlə özümü təsəvvür eləmirəm. Düz deyil, xoşbəxt adamlar var ki, kitabsız özünü çox gözəl xoşbəxt hesab edir və çox xoşbəxt də yaşayır. Var belə insanlar və o insanlara qibdə eləmirəm mən. Amma kitabın həm də əlçatanlığı məsələsi, siz dediyiniz kimi. Digər tərəfdən də təkcə o kateqoriya deyil. Etiraf eləyək ki, artıq sənaye inqilabı, 4-cü sənaye inqilabı dövrünün insanı fərqli insandır və onu bir masa arxasında, bir kitab arxasında oturtmaq o qədər də asan deyil. Necə ki, hər şey çevik və mobil olursa, o cümlədən kitab da bu həyatını yaşayır. Və elektron kitab ənənəsi artıq dünyada çoxdan yer tutubdur. Audio layihələr də dünyada yerini tutub, amma Azərbaycanda bu tipli çox haqlısınız. Çox zəiflik var və çox azdır, barmaqla sayılası bir neçə layihədir. Hələ məlum deyil ki, onlar nə qədər uğurludur, uğursuzdur. Çünki burada zövq məsələsi var, burada ifa tərzi var. Elə yaxşı yadıma düşdü bu məsələni mən elçin sizdən xahiş edirəm. Mikrofonu götürün, bir məqam məni çox narahat eləyir. Bugün mikrofon və kameranın belə əlçatan olması bir çox mətləblərdə üzə çıxartdı. O cümlədən məlum oldu ki, ölkənin yarısı şehir demək qabiliyyətinə malikdir. Və mütləq boğula-boğula və yaxud da əcaib boğaz və burun səsləri çıxarmaqla lirik-psixoloji məqamlar çatdırırlar. Bu artıq bir xəstəliyə çevrilibdir və hamı da özünü qirayətçi adlandırır. Yəni, bu çox çətin bir peşədəsində qirayətçi. Biz elə belə Cavid Əfəndidən başlamadıq, çünki Cavid Əfəndi hər bir aktyor üçün Azərbaycanda, hər bir teatr üçün bir mərhələdir. Yəni, necə ki, Shakespeare bir mərhələdir, Cavid də bir mərhələdir ki, rejissor üçün də, aktyor üçün də və s. Mən elə belə bunu seçmədim, çünki hamının yaddaşında bir Topal Teymur obrazı Hamlet Xanızadənin Teletamaşada, Ramiz müəllimin çəkdiyi teletamaşadakı ifasıdır və o səs də hələ yadınızdadır. Bu mənası var, yəni çətinliyi var. Digər tərəfdən, dediyim kimi, sizin çoxlu rəqibləriniz var, müxtəlif səslər və müxtəlif yerlərdən səslər çıxardan insanlar var və bunların axarında mükəmməl, qaydalara uyğun bir tələffüz, bir ifa və bunun uğur qazanması. Buyurun. Çox sağ olun. Valla, bu bilirsiniz, bu bizim peşəmizdir, bizim işimizdir. Yəni, bununla bağlı biz İncəsənət Universitetini bitirmişik, Dram və Kino fakültəsini bitirmişik, səhnə danışığı keçmişik və bu bizim canımıza, qanımıza hopub. Siz dediyiniz o hallarda biz baxırıq, yəni tək mən yox, digər aktyor dostlarım da, efirdə, radioda, hansı bir reklamda bu səsləri, artıq intonasiyaları eşidəndə istər-istəməz çox pis oluruq. Yəni, mən dəfələrlə müraciət eləmişəm, mesaj yazırıq həmin o təşkilatlara, həmin insanlara müraciət edirik ki, yəni, vurğuları düz vursunlar. Çünki bu bizdən asılı deyil, çox pis oluruq ki, yəni, niyə axı hər kəs öz intonasiyasına danışmalıdır, ədəbi bir dil var, yəni, ən azı efir dili var. Yəni, biz də qoruyuruq, çalışırıq, amma təbii ki, böyük sənətkarlarımız olub. Yəni,
dövlət radiosunda biz yəni uşaqlıqdan qulaq asmışıq. Bəli. Bax bu cür verilişlərə, piyeslərin səslənməsi. Mənə piyes deyəndə Əşrəf rəhbərliyi ki, bəs piyes səsləndir. Mən dedim, axı piyesi tək mən necə səsləndirim? Bəlkə bir... Üzr istəyirəm, bu dövrdə janr var idi, radio piyes janrı. Bəli, hətta bir neçə yazıcı məhz onun üçün piyes yazırdı, radio piyes, bəli. Bəli, mən elə onun üçün deyirdim ki, böyük sənətkarlarımı səsləndirirdilər bir neçə nəfərin iştirakı ilə. Abi mənə tək, düz deyənin, yenə deyirəm, biz bu keçmişik, yəni səslərin dəyişilməsini dublyajla da məşğul oluruq. Çox çətin idi və siz qeyd elədiyiniz kimi, Azərbaycan ədəbiyyatında Hüseyn Cavid kimi dahinin əsərini və o əsəri ki, o obrazları ki, obrazları böyük sənətkarlar oynayıb, insanların yaddaşındadır. Stereotiplər var. Bəli, bəli, kitab dinləyən insanların, kitab oxuyan, ümumiyyətlə də teatrla, filmlə, tamaşayla maraqlanan insanların yaddaşındadır. Çalışırıq ki, biz də öz öyrəndiklərimizi insanlara çatdıraq. Amma olur, misal üçün Eldos Bayram bizim dinləyicilərimizdən biridir. Eldos müəllim hansısa bir səhv olanda müraciət eləyir ki, düzəldir, biz də təbii ki, öz peşəmizə görə təşəkkür eləyirik və yaxşı olmasını çalışırıq. Çox sağ olun, əlbəttə. Bir məsələni də deyim, Əyüb Məmələ, istəyirəm sizə bu sualı verir, mikrofona götürün zəhmət olmasa. Mənim xoşuma gələn cəhətlərdən biri də oldu ki, orada müasir dövr ədəbiyyatda öz əksini tapır. Elə tutaq ki, 80-ci illər Azərbaycan ədəbiyyatında bir maraqlı sima gəldi, Səfər Alışarlı və səhv eləmirəmsə 80-ci illərin sonlarında çıxdı onun kitabı, yazıcının ilk kitabı seriyasında, evet. Və elə çıxan kimdə populyar oldu. Yəni, bəli, bəli, müəllifin ilk kitabı. Və o balaca kitabçı çox populyar oldu, sevildi, yəni oxundu nəsr sevərlərdən. Yəni, misal üçün deyirəm, Səfər Alışarlı artıq bir simadır, bir qələmdir və onun səslənməsi çox lazımdır. Çünki onlar həm də bəxti gətirməyən nəsil oldu, 80-cilər və 90-cılar nəsli. Siz də bu nəsli yəni, nümayəndəsiniz və yaxşı bilirsiniz ki, yəni, elə bir vəziyyət yarandı ki, cəmaatın ədəbiyyatlı halı olmadı, kitablıq halı olmadı və biraz o boşluğa düşdülər. İndi onların yenidən yeni nəsil oxucuya çatdırılması yaxşı bir istiqamətdir. Siz nə gördünüz və nə gözləyirsiniz? Buyurun. Əvvəla bu layihə mənim diqqətimi çox çəkdi ilk dəfədən. Məni bir dəfə səhv eləmirəmsə hansısa Sartre-la bağlı verilişə mən şey telefonla məni birləşdirdilər münasibət müzakirə. Müzakirəyə. Siz də indi onunla toxunacaq. Müzakirəyə məni dəvət elədilər və mən ondan sonra bu verilişi izləməyə başladım. Mən sizə bir söz deyim. Bugün Azərbaycanda kifayət qədər böyük bir auditoriya var ki, latın qrafikasını bilmir hələ. Yəni, bir nəsil var. O, qrafika dəyişəndən sonra, yəni, əvvəl məktəbi bitirənlər var ki, hələ də latın qrafikasını öyrəşə bilmir. Bu, yaşlı bir nəsildir. Yəni, mən sizə deyim, 60, 70, 80 üstü bir nəsildir. Onlar, yəni, həm müasir kitabları, həm də elə olub ki, bugün təqaüdə çıxıb evdə oturublar və kitab oxuya bilmirlər. Və bu radiodan bunu dinləmək onlara çox maraqlı gəlir və çox maraqla da dinləyirlər. Mən bunun dəfələrlə şahid olmuşam. O ki, qaldı bizim nəslin, məsəl üçün, təzədən radio variantında, yəni canlı kitab formatında oxucuya, dinləyiciyə təqdim olunması təbii ki, biz üçün də maraqlı bir hadisə oldu və biz bunu alqışla qarşıladıq. NAR şirkətinə mən təşəkkür edirəm ki, bu gözəl layihəyə dəstək olur, sponsorluq eləyir, maliyyə ayırır. Salam, Qədirzadə Azərbaycan ədəbiyyatında ayrıca bir mərhələdir. Biz o nəsil deyirik, bizdən öncəki nəsil daha yaxşı xatırlayır ki, gənclərin, yeni yetmələrin, yəni bir oxuduğu kitablar var idi, onların içində Salam Qədirzadə var idi. İndi Salam Qədirzadənin yenidən bir təqdimatı oldu. Bir neçə əsərinin radio versiyası səsləndi. Təəssüratınız, bax, ilk təəssüratınız. Bu canlı kitab layihəsi çox gözəl bir layihədir. Mən çox şadam ki, keçən il təxminən bu vaxtlarda bizi bu layihəyə, hətta müzakirəyə dəvət etdilər və həqiqətən böyük zövq aldıq biz. Mən qardaşımla getdim və o müzakirədə orada canlı yayımda deməli, oxucular da suallar verirdi. O suallar həqiqətən elə maraqlı suallar idi ki, əvvəla çox şad oldum ki, atamın kitablarını
bax bu vasitə ilə, canlı kitab layihəsi vasitəsilə o qədər dinləyici dinləyir. Hətta oxuyanlar belə, köhnə nəsildən də bir nəfər belə sual verdi ki, heç biz o sualın cavabını bilmirdik. Elə dərindir, elə incəliyə getdi, atamın o yaradıcılığına bağlı bir hansısa bir povestində bir qəhrəmandan elə bir sual verdi ki, poezdə filan kitab oxuyurdu. Qardaşım mənə baxdı, mən qardaşıma, heç biz onu bilmirdik. Çox gözəl layihədir. Bir də Nar şirkəti də həqiqətən mən onlara da təşəkkürünü bilirim. Nar şirkəti. Ki belə bir layihəyə dəstək oldu. Doğrudan da bir hədəf kütlənin böyük bir qismi görmə qabiliyyəti zəif olan ya görmə qabiliyyətini itirən insanlardır. Bizim evdə mən indiyə qədər saxlamışam görmə qabiliyyətini itirən insanlar üçün o xüsusi əlifba ilə çap olunmuş Atamın Gənclik adlı bir kitabı var. Əslində çox balaca bir povestdir. Atamın ilk povestidir, gəncliyi adında. Amma o kitab 3 tomdan ibarətdir, çox qalın tomdan. Hə, o xüsusi yəni ki, onlar üçün olunan əlifbanın adı... Braille əlifbası ilə, bəli. Və mən bilirəm ki, o kitabxanalarda heç elə kitab indi qalmayıb. Yəni, onlar da təbii ki... Neçənci ildə çap olunmuşdu yalnız? Çox çətin, 50 neçənci ildə, o dəqiq deyə bilmərəm. Heç mən orada heç də başa düşmürəm ona görə. Amma bilirəm ki, bax, bu qalınlığında 3 cilddir. Təsəvvür edin ki, indi bu insanlar kitab oxumaq istəyirlərsə, əvvəla çap olunmur. Mən eşitməmişəm ki, onlar üçün çap olunsun kitab. Kitabxanalarda da köhnə kitablardan qala ya qalmaya. İkincisi də ki, bunun o diskomfortdur, bu kitabı oxumaq, bu yekə kitabdır belə nə boydana. Onu heç mən təsəvvür eləmirəm ki, o insanlar o kitabı necə oxuyurlar. Bir də ki, bir şey də qeyd eləmək istəyərdim ki, bu çox yaxşı tendensiyadır ki, bu canlı kitablar, canlı kitab layihəsi, ümumiyyətlə bu audio kitab belə inkişaf edir. İndi ki, cavanlar, siz düz dediniz, indi 4-cü sənə İnqilabi dövründə bu çox hamısı mobildir, çevikdir, vaxt yoxdur. Online onlar qiraətə daha çox üstünlük verir. Bizim nəsil bəlkə də o kitabın qoxusundan zövq alır, o kitabı varaqlamaqdan onun başqa bir ləzzəti var. Amma indi mənim övladlarım da, ki oğlum var, onlar daha çox məsəl üçün o online oxuyurlar, xüsusi o çitalka deyirlər, rusca, azbacacı bilməyəm adı nədir, o kitablardan oxuyurlar. Və bizə bu yaxınlarda sözü gəlmişkən BookZone bir platforması var. Oradan da müraciət olundu. Onlar da həm belə kitab, həm deməli, həm çap, audio kitablar bu platformada yerləşdirirlər və hətta o yeri gəlmişkən o müəllif hüquqlarından qanarar məsələsinə gələndə ilk dəfədir ki, bizə təklif olundu ki, müqaviləyə biz imza, hələ imzalamamışıq, indi imzalama bugün sabah olacaq ki, orada müəyyən bir 10% İndi bu simvolik də olsa, hər halda... Orada nədir məqam? Mən bir aydınlaşdırma gətirirəm. Fərq nədədir? Məsələ arasındadır ki, bu layihə hər kəs girir və baxır. Baxır, bəli. Amma mobil tətbiq üzərindən olan layihələrdə kitablar ödənişli olur. Bəli. Az bir rəqəmdə olsa, amma ödəniş var. Ödənişli olur. Ödənişdən əlbəttə, ödənişdən müəllif hüquqlarının verilməsi borçlardır. Buyurun. Və bu çox gözəl layihədir. Ümumiyyətlə, vaxtı ilə biz, mən özəl şirkətdə işləyəndə bu audio kitab bir 10 il olar belə bir təkliflə müraciət eləmişdi. Naziriyyə ki, biz audio kitablar buraxaq. Radio daha populardır, radio daha əl çatandır. Ona görə mən hamıya təşəkkürümü bildirirəm ki, belə bir gözəl layihəyə start verildi və bu layihə yaşayır, inkişaf edəcək. Bu qədər. Sözsüz keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal nemət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları, tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir daddır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal nemət. Budur əsl keyfiyyət. Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır, amma sizə yox. The Times şirkəti sizə fürsət təklif edir. 90%-lik endirim, ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər.
Üniversitesi'nin diplomları bütün dünyada tanınır. The Times şirketi hiçbir xidmət haqqı almır. Bu fırsatdan yararlanın və övladınız mükemmel təhsil alsın. The Times indi təhsilin zamanıdır. Ruslan mənim, baxın, təəssürat, yəni nə mənada, belə bir deyim var da, hər dövrün öz müəllifi var, hər dövrün öz zövqü olduğu kimi. Ola bilər ki, belə düşünsün ki, Səlam Qədirzadə, tutaq ki, 70-ci illərin bir ulduzu sayılırdı. Çünki 60-70-ci illərdə gənclər daha çox onu oxuyurlar, amma indi 21-ci əsrin 21-ci ilində ayrı şeylər oxunur. Elədir yoxsa hər zaman aktuallığını saxlayan müəlliflərdən hesab eləmək olar? Mən sizə deyim ki, indi atam olduğu üçün demirəm. Mənə elə gəlir ki, onun əsərləri, bir çox əsərləri, hamısını deyə bilmirəm. Bugün də gündəmdədir. Bugündən ayaqlaşır və səsləşir. Mən indi oturmuşdum evdə bir həftə qabaq. Dedim, bir çoxdan oxuyur adam, yaddan çıxır əsərlər. Götürdüm, atamın gözəl bir əsəri var, kəndimizdə bir gözəl var. Məşhur əsər. Başladım. Bacım itaf oldu. Mən başladım əsəri verib oxumağa. Çox belə aram-aram oxumağa başladım ki, görüm ki, bu indiki sizin sualınıza gətirir. Bu gündəmlə səsləşir mi, ayaqlaşır mı? Mən sizə deyim ki, 90% ayaqlaşır. Və oradakı o bir aslan obrazı, çox belə bir savadlı, bacarılı bir həkim obrazı, orada bir nadan obrazı, zakir obrazı ki, indiki bizim o gənclər var, bir qrup gənclər var ki, nadan gənclərimiz var, ancaq pul, gözlərində pul, maşın var, dövlətdən başqa heç bir şey görməyən belə gənclər, həmin bu zakir obrazı, məsələn, axlaqsız, kübar bir qadın, o yeganə, özü əsas yeganə obrazı, elində də elə qadınlar var, az da olsa indi cəmiyyətimizdə elə qadınlara, qızlara rast gəlir bu və bir çox əsərlərində, bax, bugünkü bizim indiki müasir zamanımız səsləşir onun əsərləri. Yəni, oxunan, indi də bugün də oxunan, bugün də oxunan bir yazıçıdır, bugün də ona müraciət olunur. Çoxsa olsun ki, Elçin müəllimi canlı kitabdan danışaq ki, Elçin müəllim bizi keçən il may ayında dəvət elədi. Biz nə Elçin müəllimi tanıyırdıq, nə canlı kitab verişini tanıyırdıq, nə 101 FM, FM yerləşdiyi binanı tanıyırdıq. Bacım da ki, ora getmək lazımdır. O nədir ki, haradadır o, nədir ki, bilmirdi bu canlı kitab nə deyilən şeydir, o nəyini. Sonra gəldi, girdi, çox gözəl qarşıladılar, çox oturdu. O dərəcədə bizə maraqlı, o dərəcədə bizi rahat özümüzü istəyirdi ki, bu Elçin müəllimin apardığı bu verilişdə, auditoriyada, o 2 saatin necə keçdiyini bilmədi, elə bir də yarım saatdə oturmuşuq, artıq veriliş qutardı. Yəni, orası da maraqlıdır ki, yəni ki, televiziyada gedən verilişlər, məsələn, radioda gedən verilişlərdən dəvət edirlər yansı bir yazıçının övladını, onun varislərini. Orada öncədən hazırlanmış suallardır. Bilirsən ki, nasıl olabilir? Burada istənilən sualları sənə verirlər və o qədər belə qəribə suallar verirlər ki, bacım bəqə edir. Onda bir sual verim. Ruslan mənim, məsələn, hansı sual dəqiq yadınızda qaldı? Bacınız dediyi versiyadan başqa, məsələn, elə bir sual. Əlbəttə, buyurun. İndi o sualı bacıma veriblər. Bacım deyir, mənim fikrimdə deyir. Hansısa uşağını niyə boğdu məsələsi idi. Deyir ki, hansı uşağı boğub bilmədi. Hansısa bir əsərdə. İndi poezdə deyir, nəsə, hansı kitabı oxuyurdu kimsə? Kimsə hansısa qəhrəman o qatar gedəndə hansı əsər oxuyurdu? Vallahi biz bilmirik ki, qatarda hansı qəhrəman hansı kitabı oxurdu bilmir. Ha, yəqin qardaşa oxuyub ki, onu deyir, onu biz bilmirik. Yəni, çox belə dərinə gedirlər, çox dərinə varırlar belə, biz bilmirik. Yəni, o qədər maraqlıdır ki, istənilən sualları verir və sən o suallara cavab vermək məcburiyyətində qalsın. Sən oxucu, səni gözləyir oxucu. Sənin qulaqcıqların qulağında sən cavab verməlisən, o gözləyir. Mən bir şey qeyd edim ki, bu auditoriyada, bəlkə də bu, çox indi burada yaz övladlarım onu mən dəstəkləyəcəklər. Bir son zamanlar, yəni atamın bu əsərlərinə müraciət edən bir nəşriyyat var, Xan nəşriyyatı. Bəli, bəli. Yəni özəl bir nəşriyyatdır. Çox soruşma bir sabuhu mərimdə bir, oranın bu təsisidən, oranın rəhbəri ilə bir insandır, sağ olsun. Son 6-7 ildə bəlkə bir ona kimi kitab bıraxıb. Təkrar nəşəyə, son da bir ay bundan öncə sevdasız aylar üçüncü nəşəyə bıraxdılar, sağ olsunlar. Ancaq bir məsələ də var ki, bu kitabları yəni bizdən birinci xəbərsiz bıraxılır. Bir də xəbər tuturuq ki, bacım mənə zəng eləyir ki, bəs filan mağaza da papağın kitabını qoyub atamızı, xəbərim var, yox, xəbərim yoxdur. Gedirik o kitabı məsələn, əldə eləyir, alır, verir. Sonra zəng eləmək əcburiyyətinə qarşısın, sən bunu verir. Bəs bu kitab çıxırsa, bu nə üçün masa onun varisindən bir xəbər vermək lazımdır da. Valla biz deyəcəkdir sizə, belə eləyəcəkdir, yəni bu. Yəni, mən onun maddiyyat tərəfindən demirəm. Maddiyyat tərəfindən bir dəfə bir söz var, ağız açdım, dedilər, biz qonorar
vermirik. Bax, bu ilə məsələ bitdi. Yəni, necə qanar vermir? Sovet dönəmində, siz də yaxşı bilərsiniz, Sovet dönəmində, yəni ki, şeir yazırsınsa, o misra hesabı verilirdi, misra hesabı vardı. Yəni, nəsr yazırsansa, onun çap vərəqi. Sətir hesabı vardı. Yəni bu sətir hesaba yığılanda müəyyən bir qonorar vardı. Özdə mənim yadıma şərtlər biraz bir fərqli. Mənim yadıma gəlir ki, atam yadımdan çıxıb hansı kitabı yazanda atam o pulla maşın almışdı. O orada kəndimizə bir gözə pulla maşın almışdı. Şərt var idi. Əgər adi yazıçıdırsa 1 manat 50 qəpik hesablanırdı. Seçilmiş əsərlərə daxil olursa adi yazıçı artıq 3 manat hesablanırdı. Bu artıq xalq yazıçısısa onun bir belə deyək bir sətri gedirdi. 3 manat, seçilmiş əsərlərə düşərsə 6 manat. Şeirlərdə də həmin o misra hesablanırdı. Ona görə biraz sərbəst şeir, ona görə daha çox dəbə mindi. Sonra yazıçılarımız var idi ki, uzada bildici uzatdılar. Çünki onun o tərəflərdə var idi. Amma haqlısınız. Yəni, sizin hansı əsəri çap olunanda, işləmədim, Sovet dövrü qanarar. Kəndimizdə bir güzel əsəri çap olunur. Təxminən 180 səhifəli bir kitab. Yəni ki, o bir 180 səhifəli bir kitaba, bir 10-15 çap vərəqində olan bir kitaba, o bir maşın almışdı. Yəni ki, elə bir qanarar var. Yəni ki, siz demiş ki, psixoloji cəhətdən bu. Yəni, maddi psixoloji cəhətdən. Əqli mülkiyyətin qiymətləndirilməsidir. Sözsüz. Buyurun. Nəsə demək istəyirdiniz? Qüvvət kimi demək istəyirəm ki, Salam Qədirzadə öz dövründə ən çox tirajla çap olunan müəlliflərdən. Yəni, özdə bir neçə dəfələrlə, yəni onun povestləri, romanları çox böyük tirajla çap olunur və təbii ki, Volqa da ala bilərdi, ev də ala bilərdi. Təəssüf ki, biz yazıçılar, bizim dövr, bizim nəsil o dövrə düşə bilmədik. Ona görə mən deyim də itirilmiş nəsil hesab edilmək. Biz o dövrə düşə bilmədik. Haqlısınız. Mən istəyərdim indi Əşrəf bəyə bir sual verim. Baxın, bu layihə davam edəcək və kimlər var üfüqdə, kimlərin səsləndirilməsini işləyəcəyik, hansı əsərlərin audio versiyası? Elçin, mən bir məsələyə toxunmaq istəyirəm. Biz bu layihənin hər 3 aydan bir, hər 6 aydan bir müntəzəm olaraq flash kartlara köçürüb Gözdənəlilər Kitabxanasına, Respublika Gözdənəlilər Kitabxanasına, Gözdənəlilər Cəmiyyətinə və Gözdənəlilər üçün nəzərdə tutulan məktəbə veririk. Yəni, baza şəklində bazamızı bölüşürük. Və bunu verən periodda bizə kifayət qədər əsər siyahısı verildi Gözdənəli vətəndaşlar tərəfindən ki, arzuları. Bu əsərlər səsləndirilsin, bunlar yoxdur. Audio variantda həmin əsərlər yoxdur. Kimlər vardı o siyahıda? O siyahıda həyata keçənlərdən Salam Qədirzadə var idi, İsmail Şıxlı var idi, bizdə olmamışdı, Jean-Paul Sartre var idi, Stefan Zweig var idi, bunlar tədricən gedib. Bir də, belə deyək, bəzi yazıçılar var idi ki, təəssüf ki, onların kitablarını tapmaq bizə nisbətən çətin olurdu. Dövlət kitabxanalarında həmin kitablar yox idi. Müəyyən bir qonorarla o kitabları özümüz də əldə edirdik. Bəzilərin tərcümələrini tapmırdıq, özümüz çalışırdıq, tərcümə eləyək. Bir növ o çətinlikləri yaşayırdıq. Amma kifayət qədər o siyahıdan hələ də müəlliflər var. Misal üçün, kimlərin nəzdətmişdir yaxın müddətdə? Türk ədəbiyyatından deyə bilər, Orhan Kemal var. Bəli. Orhan Kemal. Orhan Kemalın əsərləri istənmişdi. Təəssüf ki, Azərbaycan dilində nəşrləri çox az idi və həcm olaraq da verilişin formatına uyğun deyildi. Yəni, uzun olduqları üçün biz 2 saat əhatə edirik. Bəli. Ona görə. Və burada da bir özəllik var ki, bizdə canlı efirdə səslənir. Yəni, audio kitab formatına əlavə əsərlər canlı efirdə səslənir. Elçin məsələn dedi, piyeslərin səsləndirilməsi. Bu piyeslərin duyğusunu da, hissini də, həyəcanını da canlı efirdə yaşayır həmin şəxs. Ona görə kifayət qədər əsər müəllif var. Siz məsələn özünüz də bir dəfə dəvət edirəm, gəlib izləyə bilərsiniz. Kifayət qədər veriliş gedən vaxtı dinləyicilər tərəfindən mesajlar gəlir, zənglər gəlir. Müəyyən bir gözləyirlər. Hətta profilaktik olan müəyyən bir gün olsun, radion telefonu susmur ki, davam edin, davam edin, əsərlər getsin. İnsanlarda bir narahatçılıq olur ki, efir belə deyək, dayanıb, efir yoxdur. O ilə bağlı narahat olurlar. Yəni müəlliflərin özləri də buna maraqlıdırlar kimi. Kifayət qədər müəllif mən sizə altdan da çəkə bilərəm, bizə öz kitablarını gətirib. Əslində mən bir şey demək istəyirəm. Bu layihə üçün deyil, ümumiyyətlə hər bir şeyin əlbəttə bir kommersiya tərəfi də var və bu heç kim qadağan eləməyibdi bu kommersiyanı. 30-cu illərdən başlayaraq bu birinci Amerikada yarandı və bütün dünyaya da yayıldı. Radio seriallar, hələ ona televiziya yox idi və televiziya serial da yox idi. Radio seriallar çox tanınmış əsərlərin səsləndirilməsi. Onun bir başqa forması bizdə radio piyeslər oldu. Radio seriallar olurdu və insanlar həqiqətən oturub gözləyirdilər ki, həmin gün gəlsin, görə bunun davamı nə oldu?
Çünki radio tamam başqa bir belə deyək informasiya vasitəsidir və onun öz istifadəçisi var, onun öz qanunları var və o istehlakçıların da öz tələbləri var. Yəni mən bunu bu layihə üçün deyim, amma gələcəkdə bizim də radioların o maşınların altından çıxsalar və musiqi verməkdən bir balaca usansalar, bu ətrafda düşünsələr, o da pul gətirə bilər, gəlir də gətirə bilər. Həm də bunun əlbəttə siz dediyiniz kimi bunun sosial tərəfi də var. Bunun həm də kulturoloji əhəmiyyəti var. Kulturoloji əhəmiyyət həm də ondadır ki, bəlli bir müəlliflər var ki, onu oxumalıyıq. Yəni, biz hamımız Mirzə Cəlili oxumalıyıq, biz hamımız Mirzə Fətəlini oxumalıyıq, borcumuzdur, Üzeyir bəyin feletonlarını oxumalıyıq. Oxunmadıqca yəni, o cür qalırıq. Bəzən deyirlər, elə bil indiki dövrü görür, elə indiki dövrü görmür, biz o cür qalmışıq. Oxumadıqca onların obrazına çevrilməməliyik də. Yəni, bunun üçün bunu aşmaq lazımdır. Bu mənada kulturoloji əhəmiyyəti də var bax, bu cür layihələrin. Və əlbəttə ki, burada bədii əsərlər daha çox önə çəkilir. Bu da normaldır, çünki bədii əsərin emosional gücü daha çoxdur. Amma gələcəkdə yəqin ki, janr müxtəlifliyi olar. Belə xanım, nəsə demək istəyirsiniz, buyurun. 5 il qabaq, 5 il öncə mən müəllif hüquqları agentliyinə müraciət etdim. Seymur Baycan adlı bir yazıcı yəqin ki tanırsınız var. Onun bir 18 plus hekayəsi var idi, çıxmışdı internet səhifələrində, bir çox səhifələrdə. Tikilənlər və sökülənlər və ya sökülənlər və tikilənlər belə bir hekayə idi. Və orada deməli düz 3 səhifə kəndimizdə bir gözəl vardan, 3 səhifə nöqtə bə nöqtə. Fəqət bu qəhrəmanların adı dəyişilməklə söz bə söz. Eyni cür plagiat olunmuşdu, oğurlanmışdı. Və mən müraciət elədim, onda dedilər ki, o vaxtı Salam Qədirzadə müraciət eləməyib. Yəni, rəsmi şəkildə bu copyright yoxdur da, yəni kimsə gedirdi, bunu eləyirdi, yəqin lazım bilməyib, ya o vaxtı o qədər də əhəmiyyət verməyiblər. Ona görə heç məhkəməyə vermək istəyirdim, yəni heç nə eləyə bilmədim. Bir tərəfdən isə bu sizin sualınıza cavabdır. Siz soruşursunuz ki, nə dərəcədə aktualdır, populyardır. Yəqin çox populyardır ki, 2015-ci ildə müasir yazıcı əsərinə müraciət edir, oradan plagiat olur. Mən Seymur Baycanın o əsərlə tanışam, oxumuşam. Mən sizə bir şey deyim, burada bir dənə mühüm məqam da var. Bu da təkcə müəllif hüquqları məsələsi deyil. Postmodernist ədəbiyyatda pastiş deyilən bir şey var və bu mümkündür. Yəni müəllif başqa bir müəllifin əsərinin məqamlarını olduğu kimi götürür və bunu, məsələn, o copy-paste sözündən əmələ gəldi, pastiş. Bu bir ədəbiyyatda fənddir, artıq yeni bir dövr ədəbiyyatda fənddir və bunun biraz o hüquqi tərəfi də əslində işləməz, çünki qəhrəmanın adını dəyişdirsə, artıq heç bir müəllif hüquqları... Sadəcə qəhrəmanın adını dəyişməklə və cümlə bə cümlə, səhnəni yox, tanışlıq səhnəsini, yəni eyni sözlər, bu insanın yazdığı sözləri... Bəli, bu bir ədəbi gedişdir, bu bir ədəbi gedişdir dünya ədəbiyyatında, dünya ədəbiyyatında artıq var. Pastiş var. Bu, o başqa bir şeydir, söz bə söz deyil. Təxminən var, o cür söz bə söz olanlar da var. Və hətta Seymurun ondan əvvəlki əsərlərində də var idi. İlyas Əfəndiyevin əsərindən də götürmüşdü. Səhvməmsə, arxaya baxma qoca, o əsərindən götürmüşdü. Unutmuşam indi. Və dünya ədəbiyyatında da, Rus ədəbiyyatında bu belə bir ədəbi fənd kimi istifadə olunur. Amma yenə təkrar edirəm, müəllif hüquqları məsələsində, yəni mən deyə bilmərəm, bunu əlbəttə hüquqşünasla məsləhətləşmək lazımdır. Amma Sovet dönəmində əgər bu kitab çap olunubsa, orada copyrightlar qoyulurdu, müəllif hüquqları qoyulurdu. Və çox güman ki, kimə məxsus olduğu da yazılıbdı. Qoyulmuşdu. Sadəcə onu bəhanə gətirdilər ki, yəni rəsmi sizdə sənəd yoxdur. Maraqlı şeydir. Bu araşdırmalı bir şeydir. Belə bir sənədiniz yoxdur. Dedim, o vaxt axı olmayıb heç kimdə belə sənəd. Kitabda var copyright. Bəli, bəli. Bu artıq sənəddir. Mən aydınlıq gətirmək üçün üzr istəyirəm Leyla xanımın sözünüzə. Burada ancaq müəllif hüquqları bir bəhanə eləyə bilər. Həmin o nəşriyyat yoxdur. Tutaq ki, o yazıcı müəllif hüquqlarını təmsil eləyən o nəşriyyat hüquqi cəhətdən yoxdur deyin, ona görə hüquqi prosedur yəni apara bilmək. Söhbət ondan gedir, amma o da bəhanədir. Çünki o nəşriyyat olmasa da, mütləq nəşriyyat yoxdursa, ikinci copywriter müəllifə və onun varislərinə düşür. Yəni, o məqamda varislər artıq apara bu əsəri qeydiyyata salmalıydı. Sizdə də biraz bu məsələyə yanaşmalı, bax, bu cür olmalıydı. Olmayıb, tamam, mən indi onun varisiyəm və mən copywriter alıram. Yəni, şahadətnəmə ala bilərdiniz. Heç olmasa bundan sonraki dediyiniz o məsələlər olmasın. Mən istəyərdim NAR şirkətinin mətbuat xidmətinin rəhbəri Əziz müəllimə bir məsələ ilə bağlı sual verim. Baxın, bu layihənin daha çevik, daha fərqli, mən deyəcəm bir oxşar bir layihə var, maraqlı bir layihə olması üçün bir planlarınız var mı?
Biz layihəyə başlayandan sonra tələbatı gördük və marağı gördük. Anladıq ki, bir və ya iki canlı efirlə ərsəyə gələn əsərlər azlıq təşkil edəcək. Bu sürətlə biz ədəbiyyat bir kitabxanasını yaratmağa nail ola bilməyəcək. Ona görə müraciət etdik ki, hətta efirdən sonra bu kitabların səsləndirilməsinə offline rejimində davam edilsin və bu kitablar efirdən kənar oxunub YouTube kanalına, pulsuz platformaya yerləşdirilsin. Yəni bu da nəyə gətirdi? Nəticədə artıq oradakı olan seçim kifayət qədər artdı. Sonra birgə oturub, bərabər oturduq dünya standartlarına, YouTube platformasına və insanların axtarışını belə deyək, sadə, rahat edəcək bir formada qruplaşdırma etdik. İndi siz o YouTube platformasında bu belə deyək, canlı kitab səhifəsinə girsəniz, görəcəksiniz ki, məlumatı tapmaq necə də rahatdır. Hı-hı. Hətta uşaqlar özünə uyğun olan ədəbiyyatı çox rahat şəkildə tapa biləcəklər. Bu birinci mərhələ idi ki, biz münbit bir şərait yaradaq ki, birgə istifadəçilər bunu oxuya bilsinlər. İnsanlar bilirsiniz, indi canlı kitab təkcə çox vasitələrdə istifadə olar. Deyək ki, mən şəxsən özüm uzun yol gedəndə ən sevdiyim məşğuliyyət, məsələn, bir kitabdır. Mən, məsələn, hansısa bir rayona gedəndə özümdə birinci sual verir ki, görürsən, bir kitabı mən gedib gəlişdə, yəni dinləyib qutara biləcəm. Mənim üçün ən gözəl sual və göstərici odur. İnsanlar var, yol gedərkən dinləyir, insanlar var, hansısa da digər bir məşğuliyyət zamanı bunu dinləyirlər. Yəni, mobillik verir, çeviklik verir. İnsanlar varsa, sadəcə bunu bu cür etməyi sevirlər. Bizim üçün ən əsas məsələ odur ki, biz bu layihəyə əlavə vəsaitlərin cəlb olunması, bu layihənin populyarlaşması, tələbələrə, şagirdlərə, vətəndaşlarımıza bu məlumatı çatdırılması üçün lazımi işlər görürük. Əlbəttə ki, tək radio anten, siz və bizim belə deyək, etdiklərimiz yaxşıdır, amma kifayət deyil. Əlbəttə. Ona görə biz düşünürük ki, bunu necə edə bilərik ki, insanlar bundan maksimum yararlansınlar. Çünki biz getdik, sponsor olaraq vəzifəmizi yerinə yetirdik, bu bitdi. Amma təsəvvür edin, bu YouTube-da qalacaq axı. Yəni, sonraki bir ildən sonra, iki ildən sonra və indi də baxsanız, biz oradakı baxışların sayı artmaqdadır. Bəli, bəli, bəli. İnsanlar daha çox qulaq asmağa başlayıblar. Mən indi başqa bir məqam maraqlıyım. Bunun mobil tətbiq versiyası ola bilərmi, düşünülürmü? Elçin, çox gözəl sualdır. Artıq mobil tətbiq versiyasında danışanda bəli. Bu artıq müəyyən maliyyə və müəllif hüquqları məsələsini ortaya qoyur. Və bu zaman artıq yeni mexanizm təklif olunmalıdır ki, hər bir tərəf həm hüquqi müstəvidə, həm bəli. Etik müstəvidə bir-birinin üzün qarşısında düz dayana bilsin. Çünki burada artıq digər məsələlər ortaya çıxır və tətbiqin hazır olması əlbəttə ki, çox belə deyək, məntiqli bir davamdır. Ona görə biz bunun üçün düşünürük. Və bunun mexanizmləri barədə düşünürük. Amma onun üçün ilk şərt, yəni kitabxananın kitab sayının kifayət qədər çox olmasıdır. Bugün siz bir tətbiqlə təqdim etdiniz bazara, istifadəçi bu tətbiqi götürdü və gördü ki, məsələn, onu axtardığı və sadə sayılacaq bir kitab hətta orada yoxdur. Bəli, bu var. Və artıq onda müəyyən bir suallar yarandı, o ki, artıq tətbiqdən istifadə eləməyəcək. Ona görə biz düşünürük ki, radio antenla bərabər mümkün qədər bu platformanı artıraq və ondan sonra artıq həm müəlliflərlə, həm təşkilatçılarla ortaq bir məxrəcə, ortaq bir nöqtəyə gələrək bu tətbiq barədə düşünək. Əslində, maraqlı bir layihələrdən biri, mənim diqqətimi çəkən layihələrdən biri oldu. Bilirsiniz, Rusiyada çox-çoxdur audio kitab layihələri, alternativləri də çoxdur. Siz demişkən, böyük bazıya malik olan mobil tətbiqlər də var. Onlardan bir çox maraqlı bir layihə eləmişdi. Layihə bugün də davam eləyir. O da YouTube üzərindən də mobil tətbiqi də var, təbii ki. Demək, bütün dünya ədəbiyyatından, Rus ədəbiyyatından fərq etməz. Ən yaxşı əsərləri, ən tanınan əsərləri, bəzən də az tanınan əsərləri qısa məzmunu, cəmsi 4 dəqiqə, 5 dəqiqəlik bəli, qısa məzmununu danışır diktirmətni ilə və onun qəhrəmanları, hadisələr cizgilərlə göstərilir, bir rəssamın çəkməsi ilə. Bu nə üçün yaxşıdır? Biz bayaqdan danışırıq bunu, həqiqətən də o qədər böyük bir dünya ədəbiyyatının hamısını oxumaq qeyri-mümkün deyil, yəni fiziki cəhətdən də mümkün deyil. Amma hər bir əsər haqqında müəyyən məlumat toplamaq istəyirsən, yaxud da unutduğun bir əsər var, onun
sujet xəttini xatırlamaq istəyirsən, yaxud qəhrəmanların adını xatırlamaq istəyirsən, bu mənimdə çox faydalı bir versiyadır. Əslində, mən arzulayardım ki, Azərbaycanda da belə bir şey olsun. Nəzərə alsaq ki, biz bir qədər kitaba o qədər də marağımız yoxdur və bəhanə edirik vaxtı, bəhanə edirik digər şeyləri. Bu da bir əyanə vəsaitdir. Mənim çox xoşuma gəldi. Arzulayardım Azərbaycan ədəbiyyatının da inciləri orada olsun. Azərbaycan dilində dünya ədəbiyyatının incilərində bax, bu formada da təqdimatı olsun. Yəni ki, biz buna da doğru gedəcəyik. Hər halda 150 ciltlik dünya ədəbiyyatının Azərbaycan dilində nəşrindən sonra bugün açıq etiraf eləmək lazımdır ki, çox ciddi kitab bazarında bolluq var. Dünya ədəbiyyatının çox məşhur simaları, bəzən hətta az tanınan müəlliflərin tərcümə olunub çap olunmuş əsərləri var. Bu sevindirici haldır. Amma digər mərhələyə də artıq keçmək lazımdır. Heçin hansı əsər var ki, onu səsləndirmək istəyirsiniz, sizə imkan vermirlər. Yox, belə bir problemimiz yoxdur. Əsasən bu işlə prodüser Əşrəf məşğul olur. Təbii ki, rəhbərliyin göstərişi ilə, nəzarəti ilə. Çox əsərlər səsləndirmişik dünya Azərbaycan ədəbiyyatı, müasir Azərbaycan ədəbiyyatı. Düzdür, yəni misal Shakespeare səsləmiyib bizdə. Piyeslər çətindir, mən özüm etiraz edirdim bayağı qeydir. Həcm məsələsi də var, verilişin müddəti də var, 2 saatdır. Düzdür, efirdən kənar da müəllim qeyd elədi, efirdən kənar da səsləndiririk. Yəni bizdə elə bir məhdudiyyət yoxdur ki, amma mən sualıma cavab almadım. Yox, yəni bir əsər var ki, sizə mane olurlar. Həm teatr da mane olurlar onu oynamağa, həm də misal üçün deyək də. Burada var mı elə bir əsər? Teatra yaralı yerə toxundunuz. Ona qayıdaq radioya. Teatrda belə problemlər çoxdur, çox olub, indi də davam eləyir. Yox, radioda bu problem yoxdur, istədiyimiz əsəri təqdim eləyirik. Təbii ki, insanlara, bilirsiniz necədir, mən digər bir bu sahə ilə bağlı digər şirkətdə də işləmişəm, bilirsiniz nə demək istəyirəm, yəni elə əsərlər var ki, onun özümüz, yəni bir bədii şuram deyim də, yəni özümüz qərar verir ki, bu əsərin səslənməsinə ehtiyac yoxdur, bu əsərin oxunmasına ehtiyac yoxdur. Məsələn, hansı əsər olub ki, siz etiraz eləmişsiniz? Yaxşı məsələyə başqa cür yanaşaq. Bu, burada olmayıb açığı digər, yəni oxuduğum işdə olub, at çəkmək istəmirəm. Müəllif sağdır ona görə, yoxsa qohumları sağdır? Müəllif sağdır ona görə. Özü sağdır. Ona görə. Özü sağ olanda problem olmur, qohumları sağ olanda çox ciddi problem olur. Azərbaycanda elə müəlliflər var. Bizdə problem yoxdur, yəni bizdə hər şey qaydasındadır. Dinləyicilər çox. Niyə bəs onu oxumaq istəmədiniz? Bədii cəhətdən zəif idi. Bilirsiniz necədir, siz sənətşünassız, siz məndən daha çox bilərsiniz, yəni ədəbiyyatı məndən daha, yəni ki, hamı da burada. Mən artıq bildiyim müəllif kimdir. Mən bildim. Bilirsiniz nə var? Yəni, mən bu, düz dünyada var indi bu, siz məndən yenə edirəm, yaxşı bilərsiniz. Çox 18 plus, çox söyüş, belə şeylər, yəni, vulqar ədəbiyyat efirdə biraz bu, dinləyicilər tərəfdən, yəni rəhbərlik tərəfdən, yəni bədii şura bunun böyük qadağası yoxdur, amma... Arqa deyimli ola bilər, bəli, belə hallar var, psixoloji məsələdə. Əlbəttə. Buyurun, buyurun. Orada bir məqam var əsərlərin oxunması ilə bağlı. Biz həcm cəhətdən, məsələn, İsmail Şıxlın Ölən Dünya məsəri, Salam Qədirzadə kəndimizdə bir gözəl əsəri artıq dinləyicilər özləri tələb etmişdi. Amma məsələn, 4 gün bu yayımlanan və ya həftə sonları 6 bazar yayımlanan bir əsər gələn həftəyə getdiyicə biz onu dinləyicimizi itiririk. Məsələn, siz ötən həftə bizi dinləməyib, bu həftə bizə qoşula bilərsiniz. Ona görə bizim yəni qarşımızda əsas duran həcm söhbəti olur. Həcmin biraz nəzərdə tutulandan efir elçinin oxuya biləcəyi səhifə sayından çox olması olur və vulqar ifadələr. Ondan əlavə heç bir, yəni belə deyək də, əsərlə bağlı məhdudiyyətimiz yoxdur. Senzuramız, yəni vulqar ifadə xaric yoxdur. Vulqar ifadə... Vulqar ifadə olar ədəbiyyatda, amma burada artıq vulqar ifadə deyil. Bu arqo biraz daha... Biz yəni onun redaktasiyasını apara bilərik. Sadəcə canlı efir olduğu üçün elçində... Yox, yox, yox. Mən nəyə demək istəyirəm? Biraz o anlayışları səhv salmasınlar. Vulqarizm biraz fərqli bir şeydir. Siz dediniz artıq tamam başqa. Yəni elçin bəyin dediyi tamam başqa. Hamıza bildik. Bunu deyim, davam edək. Yəni, heç bir, axı, heç nə vermir dinləyiciyə. Ancaq, yəni, kitabı... Elə, bircə dəqiqə, elə çox yaxşı oldu. Biz verilişi Cavid Əfəndinin Topal Teymur əsərindən sonuncu. Topal Teymurun sonuncu sözü ilə başladıq. Elə onun özündə də əslində vulqarizm var. Sən kör bir abdal,
məndə dəli bir topa. Bu vulqarizm, bu olar. Amma onun dediyi artıq bəli, mənası başqa bir şeydir, böyüdü, başqa bir şeydir. Nəsə demək istəyirsiniz, buyurun. Əşrəfin həcmlə bağlı dediyi məsələyə toxunmaq istəyirəm. Mənim romanımı oxumaq söhbəti gələndə Əşrəf mənə dedi ki, həcm çoxdur. Yəni mən onun üçün adaptasiya elədim, efirə uyğunlaşdırdım. Yəni müəyyən ixtisar elədim, çünki və mənə elə gəlir ki, müəlliflərlə bu barədə danışılsa, qabaqcadan xəbərlər olsa, vaxt imkanı eləsə, müəllif onu özü adaptasiya elər, yəni sağ müəllifləri nəzərdə tuturam. Və yaxud da sizin redaktorlarınız varsa, özləri o əsərlərə baxıb müəyyən adaptasiya elib həcmi azalda bilərlər. Orada böyük bir qəbahət yoxdur. Həm də məsələnin başqa bir tərəfi də var və mən hesab edirəm buna da diqqət yetirmək lazımdır. Təbii ki, bu radio layihədir, radio veriliş layihəsidir. Amma əgər belə konseptual yanaşırıqsa, ola bilər elə əsərlər olsun, onlar heç radioda səslənməsin, amma YouTube-da olsun. İri həcmli əsərlər olsun. Məsələn, yəni bu da ola bilər. İstisnalar qaydaları pozmur. Amma əlbəttə ki, onda yəqin ki, bizim Elçin Hacı əlavə qanarar istəyəcək ona görə. Çünki... Bu arada rəhbərliyin artıq biz danışmışıq. Və qanarar məsələsini razılaşdırıbsınız. Bəli, bəli. Efirdə və efirdə. Bundan gözəl nə ola bilər ki? Sözsüz, yəni bunun özü... Və bir mühüm məsələni də mən demək istəyirəm. Ədəbi zövq məsələsi. Və ədəbi zövqü kim təyin edir? Məsələn, o əsərləri kim seçir? Və bu əsərlərin seçimi nə dərəcədə əhəmiyyətlidir? Çünki bu məsələdə artıq sanki o dəqiqə yaranacaq da bizim o sosial şəbəkədə əyləşən bir hüceyrəli insanlar var ki, klaviaturanın üzərindən çox böyük fətlər edirlər, çox böyük qeyrət ordusu yaradıblar. Onlar hər şeyə mız qoyurlar da, yəni bu normal bir şeydir. Və o mız qoyanlar üçün bir zəmin ola bilər ki, niyə bunları seçibsiniz, hansı meyyarla seçibsiniz, belə bir sual yaranırsa, necə cavab verərdiniz? Əsər seçimi ilə bağlı adətən, belə deyək, bu YouTube-a yerləşdirildiyi üçün rəy bölümündə dinləyicilərin öz istəkləri olur. Əsərlər götürülür, müəyyən bir oxunur və oxunur efirə müəyyən bir səhifə həcmi cəhətdən və ya o dediyimiz ifadələr cəhətdən uyğundursa verilir. Yəni, bu ilə bağlı, məsələn, siz özünüz belə girib rəy yazsa, sizin rəyiniz dərhal diqqətə alınacaq. Yəni, dinləyici istəyi üzərindən gedir. Bu prinsipdən seçirsiniz. Bu da çox yaxşıdır. Bu demokratik bir formadır. Əslində, Churchill'in sözü deyir, demokratiya elə də yaxşı quruluş deyir, amma ondan yaxşısı elə tapılmayıbdır. Bu da o qədər yaxşı variantdir, amma ondan yaxşısı hələ ki yoxdur. Və oxucu rəyi, tamaşaçı rəyi çox önəmlidir. Kitab buyurun, nəsə demək istəyirsiniz? Tək tamaşaçı rəyi deyil, yəni. Amma burada tamaşaçı rəyi niyə önəmlidir? Bu layihəni, bu adicə YouTube kanalımıza abunə olanlar, bu verilişi dinləyənlər, şənbə və bazar günü məhz bu verilişi deyənlər kitab sevərlərdir, yəni. Artıq bizə qədər insanlar kitab oxuyublar, yəni adi tamaşaçı deyil. O demək tanıyır Salam Qədirzadəni, o tanıyır Sartırı, o tanıyır Gənclər elə Salam Qədirzadədən söhbət düşmüşkən, nə qədər gənclər müraciət elədilər, yazdılar, baxış sayı nə qədər oldu, telefon zəngləri, suallar. Yəni demək istəyirəm ki, adi tamaşaçıların rəyləri deyil bu, bunlar kitab sevərlərdir. Əlbəttə. Bizim özümüzün yəni bir auditoriyamız var, onların da bədii zövqü çox yüksəkdir. Tək Azərbaycan ədəbiyyatı yox, yəni Frans Kafka istədilər bizdən səsləndirdi. Yəni, çox Sartır səsləndirdik. Sartır. Bəli, bu özləyə maraqlıdır. Kitab əslində bir energetikadır. Kitab əslində bəşəriyyətin ən böyük nailiyyətlərindən biridir. Gutenberg ilk çap maşınını kəşf edəndə məqsəd bəlkə də bu deyildi. Amma tədricən bəşəriyyət ona doğru gəldi ki, kitab artıq bir mədəniyyətin daşıyıcısından, informasiya daşıyıcısından daha çox bir mərhələ oldu. Hər bir insanın həyatında mərhələyə çevrildi. Kitab həm də ona görə əzəmətli və müqəddəsdir ki, o bəşəriyyətin bütün mümkün dəyərlərinin özündə daşıyıb və çatdırır. Bu nəqliyyat vasitəsinin rolunu oynayır. Amma artıq sənaye inqilabı yeni bir mərhələdədir və yeni bir təfəkkür, yeni bir yanaşma var. Tamam, başqa nəsil, X nəsli artıq tələblərini təhvil verib, yerlərini təhvil verib və Z nəsli tamamilə başqa cür yanaşır həyatı. O, hər şeyi klipvari montajda görür. O, hər şeyi çox qısa, lakonik həllini gözləyir. Baxın, əgər sosial şəbəkə üzərindən videonun ilk gəlişindən çox vaxt keçməyibdir. Bizim üçün böyük təəccüb doğurursa, indi artıq bir dəqiqəni aşan aşması qeyri-mümkün olan platformalar var ki, orada fikrini çatdırmaq olursun. Siz təsirin bir dəqiqə ərzində bütün böyük fikirləri çatdırmaq necə olacaq? Əlbəttə olacaq, çünki yeni bir tendensiya və yeni bir dəb, yeni bir ritm gəlir. Amma bütün bunların fövqündə duran bir dəyərlər sistemi olan ədəbiyyat var, bədii ədəbiyyat var. Bu bədii ədəbiyyatın bu formalar və bu platformalarda yaşaması üçün, inteqrasiyası üçün hər birimiz çalışmalıyıq ki,
bax o illərlə, əsrlərlə toplanan mühüm mənəvi informasiyalar hər kəsə çatsın, əl çatan olsun. Kitab həmişə əl çatanı idi, həm qiymətinə görə, həm kitabxanalarda mövcud olduğuna görə. İndi də tamam başqa bir dövrdürsə və tamam başqa tərəflərdirsə, yenə əl çatan etməyi bacarmalıyıq və bu işdə kim çalışırsa onlara təşəkkür. Görüşərik. Min bərəkət, halal nimət və Z-Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.